İmtahana az qalıb və həyəcanlısan, onda bu video sənin üçündür. İlk olaraq imtahanın özünü anlamaq çox önəmlidir. Yəni imtahan nədir və onun önəmi, həqiqi önəmi nə qədərdir? Önəmsizdir deyə bilmərik. Çünki sənin üçün çox vacib qapılar aça bilər. Yəni universitetə daxil olmaq üçün imtahana hazırlaşırsan və bu imtahan sayəsində sən universitetə daxil ola bilərsən. İmtahandan sonra nə baş verəcək? Yəni keçəcəksənmi, kəsiləcəksənmi, yığdığın balla istədiyin ixtisasa qəbul olacaqsanmı, valideynlərin nə deyəcək, müəllimlərin nə deyəcək, dostların nə deyəcək, insanlara necə cavab verəcəksən? Hər kəs sənin balını soruşacaq. Hər kəs deyəcək, hə nə oldu, necə yazdın, necə düşmüşdü? Sonra sən bu kitabçanı yoxlayarkən, müəllimlərə təqdim edərkən orada buraxdığın səhvlər haqqında bəlkə də bir cavabdehlik hissi keçirirsən. Amma bunlar hamısı gələcəklə bağlıdır. Və bütün bunları yaşamaq üçün ilk olaraq imtahana daxil olmaq lazımdır, elə deyilmi? 9-cu sinif şagirdlərindən soruşmuşdum ki, imtahan deyəndə ağlınıza nə gəlir? Cavab olaraq belə cavablar almışdım. Dəhşət, ölüm, məni kəsəcəklər, məni asacaqlar. Valideynim məni öldürəcək, anam məni kəsər, atam məni öldürər, stres, travma və bir çox belə fikirlər eşitmişdim. İndi sən düşün. Əgər bir uşaq və ya bir böyük, bir abituriyent imtahan deyəndə onun ağlına belə qiyamət ssenariləri gəlirsə, dəhşət, stres, ölüm, itim, belə bir şeylər gəlirsə, o imtahanın içərisində özünü necə rahat hiss edə bilər? Təbii ki, heç bir halda yox. Əgər sən imtahanda uğurlu olmaq istəyirsənsə, imtahan haqqında fikirlərin pozitiv olmalıdır. Əslində, real şəkildə dəyərləndirsən, o sənin üçün bir şans, bir fürsətdir. Və sən onu yaxşı yazarsansa, istədiyin qapıları sənin üçün aça bilər. Yaxşı yazmazsansa, yenidən bu imtahan sənin üçün təkrar oluna bilər. Bunu bil və bunu hər zaman nəzərində saxla. Və bir imtahana daxil olarkən proqnozları bilmək, ehtimalları bilmək səni rahatlada bilər. Yəni bir imtahana girirsənsə, iki ehtimal var. Ya keçəcəksən, ya kəsiləcəksən. Ya yuxarı bal yığacaqsan, ya aşağı bal yığacaqsan. Və bu ehtimallar hər kəs üçün eyni deyil. Sənin üçün ən pis ehtimal kiminsə üçün ən yaxşı ehtimal ola bilər. Məsələn, A tələbəsini, abituriyentin nəzərdən keçirək. A üçün 200 bal ən pis baldır, B üçün isə ən yaxşı baldır. Və sən özün üçün iki ehtimal fikirləşə bilərsən. Ən pis nə ola bilər, neçə yığaram və bunun nəticəsində nə baş verə bilər? Ən yaxşı neçə yığaram və bunun nəticəsində nə baş verə bilər? Həyat da hər zaman bizi pozitiv nəticələr gözləmir. Və yaxşı həyat yaşamaq demək, hər zaman pozitiv şeylərlə qarşılaşmaq demək deyil. Nə ilə qarşılaşsan belə, o nəticəni alıb, o nəticə ilə necə davam etməklə bağlıdır. Və biz özümüz üçün hər zaman ən yaxşısını bilməyə bilərik. Çünki bizim idarəmiz, kontrolumuz altında olmayan bir çox başqa hesablar, kitablar var ki, onlar haqqında bizim məlumatımız olmur. Və bir şeyin bizim üçün neqativ nəticələnməsi, ümumi şəkildə, ümumi nağıla deyəm, həyata kənardan baxanda o bizim üçün necə nəticələnəcək bilmirik. Və insan nə qədər çətin situasiyalarla qarşılaşsın, həmin çətin situasiyalardan bir müddət sonra onun normala dönmə potensialı var. Məsələn, biz bir əməliyyata daxil olanda hansısa bir orqanımızı ya kəsdiririk, ya çıxardırıq, ya müdaxilə edirik. Normalda onun təbii prosesini pozuruq, düzdürmü? Və bir müddət bizim sağlamlığımızda aksaqlıqlar yaranır. Məsələn, bir mədə əməliyyatından, bir boğaz əməliyyatından və ya hər hansı bağırsaq əməliyyatından, beyin əməliyyatından sonra bir müddət bizim həyat standartlarımız aşağı düşür. Amma bir müddət sonra ki, bunu həkimlər çox vaxt 3 həftə kimi qiymətləndirir, başlayır hər şey normala dönməyə. Bizim həyatımız üçün də bu belədir. Uğur və uğursuzluqla münasibətimiz çox önəmlidir. Uğursuzluq təbii ki, bizim həyatımıza bir təsir göstərəcək. Amma onun təsirinin müddəti, uzun müddətmi, həyat boyu bizə təsir edəcək, yoxsa həmin dönəm biraz çətinlik yaradacaq, o bizdən asılıdır. Bir çox abituriyent və ya elə bir çox insan uğursuzluqla nə edəcəyini bilmir. Düşünür ki, elə bu uğursuzluq onun həyatı boyunca davam edəcək, amma əslində o uğursuzluq sənə daha böyük uğur gətirə bilər. Bunun haqqında bir çox örnəklər var. Uğurlu insanların hekayələrinə baxanda da bu haqda görə bilərsiniz. Məsələ nə qədər çox uğursuzluğa uğramağın deyil, məsələ bundan sonra nə etməyi seçdiyindir.
ən yaxşı ehtimal, ən pis ehtimalları dəyərləndirərkən özünü imtahana və imtahan nəticələrinə hazırlamış olursan. Və bu sənə biraz daha yaxşı hiss etdirəcək. Düzdür, bunu etməkdən qorxursan. Hətta mən görürəm pasientlərdə bəzən imtahanın neçə gün qaldığını belə soruşanda cavab vermək istəmirlər. Yəni sanki qorxularından uzaq qaçırlar və ya imtahanda pis nəticə olacağını düşünmək istəmirlər. Çünki hər şeyi imtahana qədər hesablayıblar və imtahandan sonrası yoxmuş kimi davranırlar. Sən belə davranma. İmtahandan sonrası varmış kimi davran. Çünki var. İmtahandan sonra həyat davam eləyir. Hal-hazırda sənin həyatının gündəmində imtahandır və ona görə ailən, dostların, ətrafın bu haqda sənə suallar verir, bu haqda sənə motivasiya və ya demotivasiya verir, sənə kömək eləməyə çalışır, bu haqda səndən gündəmə gətirirlər bu mövzunu. Amma 5 il sonra sənin həyatının gündəmi bu olmayacaq. Bəlkə də iş olacaq. 10 il sonra bəlkə də sənin həyatının gündəmi övlad olacaq, ailə qurmaq olacaq. 20 il sonra bəlkə də bir biznes qurmaq olacaq. Sənin həyatının gündəmi hər daim dəyişəcək. Dəyişməyən isə psixologiyada sənin buna necə yanaşmağındır. Çünki biz nəyə fokuslanırıqsa, ona pozitiv ya da negativ şəkildə yanaşa bilərik və əgər bir insanda təşviş pozuntusu varsa, ona məlum olmayan, yeni olan, istənilən şeydə təşvişli davranmağa başlayır. Negativ ssenariləri ağlına gətirir, qorxuları ağlına gətirir, ehtimalları ağlına gətirir və hər zaman həm yaxşı ehtimallar var, həm pis ehtimallar var və bunlar baş vermədən bunu düşünmək sanki biraz fazla mesai kimidir. Çünki bir təhlükə baş verdiyi zaman sən nəsə edə bilərsən. Baş vermədiyi zamanlarda o təhlükə ilə bağlı edə biləcəyin heç nə yoxdur. Edə biləcəyin tək şey özünü gücləndirmək, silahlandırmaq və bir təhlükəyə qarşı daha güclü hala gətirməkdir. Əgər bu təhlükə sənin üçün imtahandırsa, ki, imtahan bir təhlükə deyil, amma əgər sən təşviş keçirirsən, həyəcan keçirirsənsə, demək ki, sən imtahanı beynin təhlükə kimi qavrayır və buna qarşı reaksiyaya keçməyə başlayır. Birincisi, imtahan haqqında fikrini dəyişdirməlisən, çünki imtahan sənin üçün bir təhlükə deyil, hətta bir şans, bir fürsət, bir mərhələ, bir leveldir. Digər tərəfdən isə edə biləcəyin şey, əgər bu nəticəsi negativ olarsa belə, özünü buna hazırlamaqdır. Bir imtahana hazırlaşmaq bir neçə mərhələdən keçir. Akademik hazırlıq, yəni sən nə qədər dərsə vaxt ayırmağın, psixoloji hazırlığın isə sənin psixoloji cəhətdən bu imtahana gözləntilərinin sağlam və real olmasıdır. Əgər sən gözləyirsənsə ki, imtahanda sənə ancaq bilmədiyin suallar düşəcək, demək ki, sənin gözləntin real deyil. Və ya düşünürsənsə ki, ancaq bildiklərin düşəcək, yenə burada da real deyil. Çünki imtahana girirsənsə, orada seçilmiş bir çox suallar var və mütləq bildiyin, bilmədiyin, ya asan olan, ya biraz çətin olan suallarla qarşılaşacaqsan. Çünki normalda sınaqlarda da bunlarla qarşılaşırsan və ya hər hansı bir dərs işləyərkən də. Ola bilərsən, hamısını yaza biləcəksən. Bu da yeni təcrübədən formalaşır. Real gözləntilər çox önəmlidir. İstər valideynin uşağa olan real gözləntiləri, bəzən bir uşaq sınaqlarda 200 yığır, 300 yığır, 100 yığır, valideyn deyir ki, sən 400-500 yığmalısan. Bu uşağın üzərində bir baskı formalaşdırır. Çünki işdən düşə bilir axı, birdən-birə bu zıplamanı əldə edə bilməz və ya buna inanırsa da bu real deyil. Çünki bir anda, bir ayda, yarım ayda və 2 həftədə bunu etmək mümkün deyil. Ona görə insan özünə real gözləntilər qoymalıdır və sınaqlara daxil olduqca da kiçik-kiçik hədəfləri qaldıra bilər. Özünlə bağlı real gözləntilər içərisində olmalısan ki, nəticələr də sənə tragediya kimi gəlməsin, belə deyim. Daha normal onu qarşılaya biləsən. Real gözləntilər bu mövzuda çox önəmlidir. Özünü tanımaq bu mövzuda çox önəmlidir. Öz potensialını bilmək ki, mən nə qədər əldə edə bilirəm, nə qədər dərsə vaxt ayıra bilirəm və nə qədər ayıranda nə qədər maksimum öyrənə bilirəm. Bir ayda mən sınaqlarda nə qədər artım əldə edə bilirəm və bunu hansı vaxt ərzində edə bilirəm, nə qədər vaxt ayırmaqla bu mümkün olur və özünü tanımaq çox-çox önəmlidir. Və bu cür real yanaşdığın zaman imtahanda artıq sən öz potensialın pikini əldə edirsən. Hər kəsin bir potensialı var və hər kəsin əldə edə biləcəyi bir nöqtə var. Amma o nöqtəni yalnız sən bilirsən. Nəyi bacaracağını, nə qədərini bacara biləcəyini sən bilirsən. Onu da həmişə bilmirsən, yoxlayaraq öyrənirsən əslində.
İnsan özüyle yarış içərisində olmalıdır. Öz potensialını dünəndən bugünə yaxşılaşdırmaq, bugündən sabaha daha yaxşı hala gətirmək üçün. Amma əgər sən başqaları ilə yarışırsansa, başqaları ilə müqayisə edirsənsə, əgər o yarışdığın şəxs potensial olaraq səndən aşağıdırsa, səni də aşağı saxlayacaq. Çünki sən sadəcə onu keçməklə özünü işini bitmiş hesab edəcəksən və ya o insan çox yüksək potensiala malikdirsə, onun potensialı səndən çox yüksəkdirsə, o zaman da o potensiala çata bilmədiyində özünə haqsızlıq edəcəksən və üzüləcəksən, bunu küçümsəyəcəksən nəticəni və bir tərəfdən özünə haqsızlıq edəcəksən, həvəsdən düşəcəksən və sənin potensialın pikini belə ortaya qoymağa səndə bir həvəs qalmayacaq. Ona görə də insan hər zaman özü ilə yarış içərisində olmalı. Əgər bir yarış içərisindədirsə, ki bu önəmli deyil əslində. Sənin daxili motivasiyan nə qədər güclü olarsa, sən onsuz da ki etməkdən xoşallanacaqsan. Yəni sən nə qədər çox bilik əldə etsən, bacarıq əldə etsən, yoxlasan, alınsa, bu özlüyündə zaten sənə onsuz da ki zövq verəcək. Amma sən müqayisə içərisində olanda başa düşürəm ki, bu bizim cəmiyyətimiz üçün normaldır. Çünki hər daim başqaları ilə müqayisə olunursan, qonşunun uşağı ilə, qohumun uşağı ilə, kursdakı, qrupdakı hər hansı bir başqa uşaqla və ya elə ailənin içində bacınla və ya qardaşınla müqayisə olunursan və içdən-içə bir dəyərsizlik hiss edə bilirsən bəzən və sübut etməyə ehtiyacı yaranır sənin içində. Amma bu sənin özündən uzaqlaşdırır. Uğura aparan yol demək, insanın özünə yaxınlaşdıran yol deməkdir. Sən başqası deyilsən, bacın və ya qardaşın deyilsən, kursdakı başqa uşaq deyilsən, qonşunun uşağı, xalqın uşağı deyilsən. Sən sənsən və sənin potensialın nələrə malikdir, hansı mövzuda sən həqiqətən uğurlu ola bilərsən, bunu ancaq sən bilirsən. Özünü tanımaq, özünə yönəlmək, özünlə bağlı real gözləntilərə girmək və daim daha yaxşısı üçün çalışmaq sənə hər zaman daha yaxşı hiss etdirəcək. İmtahana az qaldığı zamanda da bütün bunları eşitmək, düşünürəm bəlkə sənə bir qapı, bir pəncərə, bir kənar baxış yaradar. Bilirəm, narahatsan, valideynlərin səndən gözləntiləri yüksəkdir, dostlarının, ətrafının səni müşahidədədir, görək sən uğur qazanacaqsanmı, necə olacaq, müəllimlərin səndən yüksək gözləyir və ya aşağı gözləyir. Bir çox ehtimalda bəzən düşünülür ki, ətrafın gözləntiləri yüksək olanda insanda təşviş yaranır. Bəzən isə ətrafın sənə inanmaması, səndən aşağı nəticə gözləməsi də sənin təşvişini artıra bilər və sən düşünərsən ki, onlar mənə inanmır, demək ki, alınmayacaq. Amma əslində burada önəmli olan sənin özünə inanmağındır. Sən özünə inanırsanmı? Sən özündən real gözləntilər içinə girmisənmi? Və sən özün üçün ən yaxşısını etməyə hazırsanmı? Və sən imtahan nəticən nə olur olsun, yenə də özün üçün ən yaxşısını etməyə davam edəcəksənmi? Və sən imtahana nə olur olsun, həm ən yaxşı ehtimalda və həm ən pis ehtimalda daxil olmağa hazırsanmı? Bütün bu faktorlar sənə imtahanda uğurlu olmağa kömək eləyəcək və nəinki imtahanda, həyatda uğurlu olmağa kömək eləyəcək. Çünki imtahan sənin üçün ilk deyil, son deyil, həyatı boyu, bəzən hər gün biz müəyyən sınaqlara, imtahanlara giririk və bu da həmin imtahanlardan biridir. İlk deyil, son deyil, davamı da gələcək. Əsas məsələ sənin imtahana olan münasibətin deyil, sənin özünə olan münasibətindir. Sən özünə qarşı anlayışlı, empatik, tələbkar və real münasibətdə olarsansa, hər daim qarşına çıxan istənilən imtahanda o imtahanın nəticəsi nə olur olsun, uğurla keçib gedə biləcəksən. Çünki məsələ sənin imtahanla münasibətin deyil, özünlə münasibətindir. Əgər sən özünü sevirsənsə, özünə dəstək olursansa, özünü sakitləşdirə, rahatlaşdıra, öz təşvişini, stresini idarə etməyi öyrənə bilirsənsə, sənin üçün istənilən imtahan sadəcə bir mərhələdən ibarət olacaq. Bilirəm, bunu mənim üçün demək asandır, sənin üçün yaşamaq daha çətindir, amma bunu öyrənə bilərsən. İstər kitablardan, istər videolardan, istər psixoloq dəstəyi ilə və əgər sən bunu öyrənməyə hazırsansa, həyat bir şəkildə sənə öyrətməyin bir yolunu tapacaq. Son olaraq bir psixoloq kimi sənə tövsiyəm o olar ki, imtahan öncəsi özünə
Bəzi cümlələri deyə bilməlisən. Narahatam, bu çox normaldır. Həyəcanlıyam, bu çox normaldır. Qorxuram, bu çox normaldır. İmtahan üçün əlimdən gələni etmişəm, edirəm və nə olur olsun, bu imtahana daxil olacağam və nəticələri nə olur olsun, özüm üçün ən yaxşısını etməyə davam edəcəm. Əgər sən bunları deyə bilərsənsə, imtahan sənin üçün sadəcə bir mərhələ olaraq qalacaq. Uğurlar arzulayıram. Rahatla, sən tək deyilsən və bir çox insan bu həyəcanı ya bugün, ya dünən, ya nə vaxtsa keçirib, ya da nə vaxtsa keçirəcək. Həyəcan normaldır və bütün hisslərin normaldır və səni nəyəsə göstərir. Amma əgər sən hisslərini idarə etməkdə çətinlik çəkirsənsə, bəzi hisslərinlə baş edə bilmirsənsə, bu mövzuda dəstək ala bilərsən və bu da çox normaldır. Uğurlar arzulayıram. Unutma, həyatında hər kəsin bir önəmi var, hər şeyin bir önəmi var, amma ən önəmli şəxs sənin özünsən və hər kəsin sənə təsiri var, amma ən çox özünə təsir göstərə bilərsən. Böyümək demək elə öz həyatının məsuliyyətini öz əlinə almaq deməkdir. Uğurlar.